Her tərəf olsa da, güllü gülüstan, bu qərib ölkədə, qərib ölkədə. Dondurub ruhumuz sanki zimistan, bu qərib ölkədə, qərib ölkədə. Yaman qərib səyib, yaman dolmuşam. Vədəsiz saralıb, vaxtsız solmuşam. Özüm yox, elə bil özgə olmuşam. Bu qərib ölkədə, qərib ölkədə. Qarabağ bağrımda, dağ boyda dağım. Gələndən, gedəndən sorğum, sorağım, mənim qibləgahım, vətən torpağım, bu qərib ölkədə, qərib ölkədə. Müqəddəs varlığım, qayası, daşı, qaynar çeşməsidir gözümün yaşı, hər bir vətəndaşı, vətənin daşı, bu qərib ölkədə, qərib ölkədə. Gözümdə canlanır salxım söyütlər, lal axan dəli kür, yaşlı meşələr, yevlaqsız ötüşür bir təhər illər. Bu qərib ölkədə, qərib ölkədə. Qayıtsam vətənə, axıl çağımda, görən qalaram mı el qınağında, iradə talihin sərt sınağında. Bu qərib ölkədə, qərib ölkədə.